imkanlı şəxslərdən kömək istəyirəm ki, mənim balama kömək eləsinlər. Bu 19 yaşlı qızı yatağa məhkum olan bir ananın fəryadıdır. Aysel Mabudova sümük boşluğundan əziyyət çəkir. Danışır ki, Ayselin bu cür xəstəliyə tutulduğunu hələ kiçik yaşlarında olarkən xəbər tutublar. 11-12 yaşlarında mən deyirdim düzələr, amma demədiyinə sümüklər uşaq bir-birindən ayrılırmış. O təcili əməliyyat edilməlidir. Əks halda ömürlük şikəst qala bilər. Gündən-günə vəziyyəti ağırlaşan Aysel artıq yeriməkdə çətinlik çəkir. Hər ayaq 3 yerdən əməliyyat olunmalıdır. Son 6 aydır ki, Ayselin vəziyyəti kəskin sürətdə pisləşib. Aysel sadə və imkansız ailənin uşağıdır. Anası evdar qadındır. Atası isə hələ Aysel uşaqkən dünyasını dəyişib. Kirayədə yaşayan bu ailənin bütün xərcləri isə yaşca kiçik olan və bu ailənin yükünü tam olaraq çiyinlərində daşıma qabiliyyəti olmayan Ayselin qardaşının üzərindədir. Onun çarəsiz anası ümidini sizə bağlayıb. Beysin sevimli tamaşaçılarına. Deyir ki, xalqımızın humanist ənənələrinə bel bağlayaraq səxavətli insanların sayəsində Ayselin son ümidinin qırılmayacağına inanır. Xahiş edirəm ki, imkanlı şəxslər də mənim babama kömək edəsinlər. Elə bir Ayselin olan bir evlatları, bir bacıları olan ki, mənim babama kömək edəsinlər. Bugünə kimi çoxlu sayda xəstə çəkmişik, amma bu cür çarəsiz və insanların onu sağaldacağına ümid dolu birisini görməmişik. O sizə inanır. Space-in sevimli tamaşaçıları sizə güvənir. Bax elə bu dəqiqələrdə bizi izləyən dəyərli tamaşaçılarımız 055-477-2126 nömrəsinə zəng edib ona dəstək ola bilərsiniz. Gəlin kömək edək, dəyərli tamaşaçılarımız. Bugün üzümüzü o şəxslərə tutub Aysilə kömək istəyirik ki, o səxavətli insanlar daim xeyirxahlıq etmək niyyətindədir. Aysil, bu dəqiqələrdə sizin zənginizi gözləyir. Pərdin İsmailova, Real Muğamlı, Space.